Salatın Əsgərovam, Osman Mirzəyev, Ali Mustafayev, Fəxrəddin Şahbazov, Kəzmağa Kərimov, Çingiz Mustafayev. Onlar bizim şəhid jurnalistlərimizdilər. Vəzifə borcunu yerinə yetirərkən erməni vandalizminin qurbanı olan şəhid jurnalistlərinin siyasına çox təəssüf ki, 29 ildən sonra iki həmkarımızın da adı əlavə olundu. Azərbaycan televiziyasının operatoru Siraj Abışov və Azərtac Azərbaycan Dövlət İnformasiya Agentliyinin əməkdaşı Məhərrəm İbrahimov iyunun 4-ü jurnalist fəaliyyətlərini yerinə yetirərkən Kəlbəcər rayonunun Susuzluq kəndi ərazisində mina partlaması nəticəsində həlak oldular. Daha doğrusu, şəhid oldular. Çünki şəhidlik silahla bahəm, qələmlə, sözlə də olur. Şəhid həmkarlarımız işğaldan azad olunmuş ərazilərdə Ermənistan silahlı qüvvələri tərəfindən dağıdılmış yaşayış məntəqələrinin çəkilişini həyata keçirirdilər. Dolayısıyla onlar insanlıq unutmasın deyə tarix yazırdılar, çəkirdilər və danışırdılar. Biz axırın səfəri qardaşımla mayın 22-si kənddə olduq Qubatlı. Evimizi tapdıq, qardaşım. Birlikdə şəkillər də paylaşmışdınız. Mən boynumu qucaqladı, dedi, inşallah uşaqlarımızın toyunu burada eləyərik. Getdik babamın qəbrini tapdıq. Danışam bilən mən, çətindir. Allah onunla birlikdə dünyasını dəyişənləri, şəhid olanlar hər birinə rəhmət eləsin. Çətindir, sizə demək bu gün. Həm Sirazın arzuları böyüydü. Arzularından biri kəndin görməkdi, ona qismət oldu. Amma çox vaxtsız getdi. Siraz yaxşı yol yoldaşıydı, yaxşı iş yoldaşıydı. Və müharibə bitəndən bir neçə gün sonra biz işğaldan azad olunmuş ərazilərə getdik. Və son 2-3 həftəyə qədər bir yerdə işləyirdik. Yoldaşı heç vaxt darda qoymazdı. Həmişə yoldaşın çətinliyi olanda çalışardı kömək eləsin. Arxada qalanda əl atıb kömək eləyərdi. Ailə canlı uşaq idi, ailəsinə çox bağlı uşaq idi. Həm də vətənpərvər uşaq idi. Arzusu Qubatlını görmək, o işğaldan azad olunmuş əraziləri gəzmək və o çəkib erməni vəkiliyin bütün dünyaya olduğu kimi göstərmək, sübut etmək idi. Və işinin sonuna yaxınlaşmış aramızdan getdi. Yəni, bu barədə danışmaq çox çətindir. 6 ay bir yerdə olduq, bir yerdə yatdıq, bir yerdə işlədik və bugün inanmaq çox çətindir ki, Siraz aramızda yoxdur. Bir yaxşı insan, bir yaxşı sənətkar, həm də vətənpərvər insan itirdik. Qeyd edək ki, Prezident İlham Əliyevin tapşırığına əsasən Prezidentin köməkçisi Hikmət Acıyev xidməti vəzifələrini yerinə yetirərkən həlak olan Məhərrəm İbrahimov və Siraj Abışovun vida mərasimində iştirak edib və Prezidentlə birinci xanımın başsağlığını onların doğmalarına çatdırıb. Onların gördüyü işlərin böyük bir dəyəri var. Bu işin dəyəri ondan ibarətdir ki, ermənilərin Azərbaycan xalqına qarşı törətdiyi bu vəhşiliyi onlar sənədləşdirirdilər. Qarış-qarış, addım-addım. Bütün kəndlərimizi, şəhərlərimizi onlar gəzirdilər. Bu işin dəyəri bugün də vacibdir. Bu işin dəyəri 100 illikdən sonra da vacibdir. Çünki onlar onu gələcək nəsillərə bu Azərbaycan xalqının sənnaməsini yaradırdılar. Azərtac tərəfindən, Azərbaycan televiziyası tərəfindən onlara ezamiyyəti dəyişdirilməz barəsində müraciətlər olduğu təqdirdə onlar geri qayıtmırdılar. Bu işi elə böyük əzimlə, elə böyük rəşadətlə, elə böyük həvəslə yerinə yetirirlər ki, amma yenə də mənfur ermənilər tərəfindən qoyulmuş bu xəyanətkar fəaliyyətin və xəyanətkar mina fəaliyyətinin plavası qurbanı oldular. 31 yaşlı Siraj Abışov özü də məcburi köçkün idi. Qubadlı işğaldan azad ediləndə onun cəmi 4 yaşı vardı. Elə dayısı Həmzə də 1-ci Qarabağ savaşında şəhid olmuşdu. Yurtsuz, yuvasız, Qubadlının həsrəti ilə böyüyən Siraj nəhayət ki 31 yaşında ən böyük arzusuna çatır. Amma bu yaşda həm də şəhidlik zirvəsinə ucalmaq varmış qədərində. Siraj Abışovla yanaşı Məhərrəm İbrahimov da işğaldan azad olunmuş torpaqları ilk lentə alanlardan idi. Sosial şəbəkələrdə azad olunan torpaqlardan hər dəfə paylaşım edən Siraj və Məhərrəm Kəlbəcərə getdiklərinə görə qürurlu idilər. Çünki lentə alıb göstərəcəkləri dünyaya mesaj idi. Onlar bunu dəfələrlə etmişdilər. Amma təəssüf ki, bu dəfə onların özlərinin son görüntülərini biz göstərməli olduq. Xidməti vəzifələrinə yerinə yetirərkən içində olduqları KAMAZ avtomobilinin hərəkət edən yolda tank əleyhinə minaya düşməsi anını biz paylaşdıq. Bu dəfə onların çəkdikləri yox, onların özü bizi dəhşətli kədərə qərq etdi.
Azərtacın şəhid olan 39 yaşlı müxbiri Məhərrəm İbrahimov Müşfiqabad qəsəbəsindəki qəbristanlıqda valideynlərinin məzarlarının yanında dəfn olundu. Onun eyni ad və soyadlı babası da 2-ci Dünya müharibəsində elə eyni yaşda vəfat etmişdi. Mən də hamı kimi bir kəlmə bunu deyə bilərəm ki, vətən sağ olsun. Bir mənim qardaşım üçün yox, bütün şəhidlər üçün vətən sağ olsun. Oğul vətən üçündür. Başımızı dik tutaq, Allahdan diləyək ki, bir danalar ağlamasın, bir də bacılar gözyaşı tökməsin. O 44 günlük müharibə zamanı Məhərrəmi daha da yaxşı tanıdım. Yəni çox mərd, cəsur insan idi, heç nədən qorxmurdu. Dövləti, dövlətçiliyi sevən insan idi, vətənini sevən insan idi, işini sevən insan idi. Və ən böyük arzusu da o idi ki, işğaldan azad olunan torpaqlarda hamıdan qabaq, hamıdan tez gedib görmək, hətta zəng eləyəndə, soruşanda deyir ki, mən sizdən qabaq getdim, məsəl üçün Qubadlını gördüm, Laçını gördüm, deyirdim, hə, çox arzuluyordum, get. Çox mərd insanı idi. Mən ağlıma da gəlməzdi ki, nə zamansa Məhərrəm haqqında, yəni belə keçmiş zamanda danışam. Sumqayıt şəhəri Hacı Zeynalabdin qəsəbəsində yaşayan Azərbaycan televiziyasının operatoru şəhid Siraj Abışov isə Sumqayıt şəhidlər xiyabanında torpağa tapşırıldı. Fərqli gündə, fərqli ildə doğulsalar da eyni məqsədə xidmət edən Siraj Abışov və Məhərrəm İbrahimov elə eyni gündə də vətən üçün qəhrəman oldular. Şəhadətiniz mübarək, əziz həmkarlar. Allah məkanınızı cənnət eləsin.